Antrax grubu, ağa gəl bura, burada deyə elanı. Şöyle ne havasıydı? Bilirsiniz oynadığınız hava ne havasıydı? Babamın babası. Babamın balası, babası. Babamın babası. Ha, ağa böyle hava işitmişsiniz, xayiş edelim, gəlin də bura. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, ağa gəlib. Ağanın deməyindən yoxdur. Ağa rəqs eləmək... Aranız necədir? Yox, yox da aram rəqs eləməklə. Ancaq belə yüngülvarı rəqs eləyirəm. Məncə belə profesionalları görəndə utanıram öz rəqsimdən. Qəşəng, çox mənim xoşuma gəldi. Deyirsiniz, mən hara bular ara? Allah saxlasın. Hələyə bir peşə verir var Nazan xanım. Allah. Nazan xanımları söhbət edirik, deyirik, maşallah belə cavanlarımız var bizim. Çox gözəl. Çox xoşumuza gəldi. Şuralarla tanış ol. Allah bir-bir Ülvi, Tərlan, Əfqan, Elnur, bir də Ruslan. Bir nəfər də var idi da şuralarda. Anar. O da gəlməyib. Əfqan, Tərlan, Ruslan həm qafiyədir. Anlar bir şey. Gəxırda bir görək nə uşaqlar. Mehman bir dənə. Mehman. Mehman orada diyor. Xırda özünüzdür. Heç kim deməsin. Eləcə. Gözəl gündü meydana bax ginəm bir. Gözəl gündü meydana bax ginəm bir. Qızıl gülü dərirdi inildi. Ağam Mirza sağ olunu söyləyirdi. Qardaşlarım gör necə oynayırdı. Qardaşımız Əfqana bax ginəm bir. Qardaşımız Əfqana bax ginəm bir. Bu yan desən Ruslana bax ginəm bir. Hələm bizim Tərlana bax ginəm bir. Qonağım mehmana bax ginəm bir. Sağ ol, sağ ol. Adımız qafiyyə gəlmədi, ona görə. Tutuşmadı, o tutmadı. Uşaqlar, fırlanma var sizin rəqsinizdə. O önəmlidir də. Kimdir rəhbəriniz? Sizsiniz? Hamınız rəhbərsiniz. Əfqan, sən gəl qardaş bura. Bu fırlanma var. O neçə dəfə fırlanma olur? Ən yaxşısını Ülvi bacarır göydə. Ülvi, bir onu yarattı kardeş, bir bakaq. Niye çok eləyə bilmirsən? Necə vəziyyət deyir? Meyxana deyəndə biləm, o vəziyyət lazımdır. O vəziyyəti yaradacaq bu. Fırlamağa niyə? Narahatdır ona görə. Sizin bu xalçanı götürdürək. Hə, yaxşı eləyin. Baxaq görək. Musiqi lazımdır. Hə, bir nə ritim ver. Sağ olun, uşaqlar. Mən göndərəm, dardır belə oynayırsan, Allah sağlıq. Mən də fırlanaram, mən sonra diyana bilmərəm. Yo, yo, siz fırlan... Bir də belə-belə əymələr var, uşaqlar, ona nə deyirsiniz? Hə, Əfqan? Belə-belə əymə... Rəqs eləyəndə, yo, belə-belə nəsə, ayağınızı əyirsiniz, hə? Uşaqlar, o hərəkəti. Bir dənə onu da yaradaq, bir də baxaq da bir. Ümumiyyətlə, hörmətli tamaşaçılar, harada rəqs grupu görəndə adamın rəyi açılır. Ay, sağ olun, deyirəm.